Hər gün bir xəbər eşidirəm, şoklar yaşayıram. Danışdılar, faktla danışdılar. Mənəm deyən bir kişi müğənni var. Toylara bilirsiniz neçəyə gedir? Hamı deyir, o gözəl oxuyur, gözəl sənətkardır və hamını məcbur edir ki, onu gözəl sənətkar kimi qəbul etsinlər. Bəli, amma mənə danışanda mən şoka düşdüm. 1 milyonçunun, belə deyəm də, sərvəti aşıb daşan bir kişini Moskva ətrafı daha doğrusu bir bağda möhtəşəm bir qonaqlıq olub. Orada həmin azərbaycanlı sərvəti aşıb daşan kişinin, düzdür, başqa ofisiantlar, köməkçilər falan olub, əsas önlüyü geyinib, oradakı ünlülərə, tanınmışlara, nə bilim kimlərə, məhz bu müğənni xidmət edib, bilirsiniz, önlük, qarşısında önlük, amma kişiyəm, deyir, burada kişi deyir, pullarım belədir, üst-üstə yıxsam, nə bilim hansı planetlərə gedər, çatar Marsa, Jupiterə, nə bilim hansına, gedib sərvəti olan bir azərbaycanlı kişinin bağında onun qonaqlarına önlük geyinib, fartuk geyinib, belə deyim, önlük geyinib xidmət edib. Yer üçəndə onların ayaqqablarını da silib. Ona görə mən hörmətli izləyicilərimə deyirəm ki, bəzən çox da qibdənən baxmayın. Bu qibdənin altında bilirsiniz nələr yatır? Bunlar var, məhz bunlar. Yenə də deyirəm, bəzən öynənlər, kişiyəm deyənlərə çox inanmayın. Bax, sizi aldadırlar. Bax, belə hadisələr də çox baş verir.